Azerbaycan'da ilk dəfə. Otomoto.az. Otomoto.az'da elə indi elan yerləşdir. Hər yeni elanın VIP bölümündə 5 gün tam ödənişsiz dərc olunacaq. Otomoto.az. Bizimlə öz avtomobilini tap. Avtobazar Azərbaycan kanalının izləyiciləri. Bəli, bugün gəldik, Sumqayıtdayıq. Yeni ilin Azərbaycana qədəm qoymağına sayılı günlərimiz qalıb. İnşallah ki, avtomobil arzusunda olan dostlarımız, tezliklə siz də özünüzə maşın almaq istəyirsinizsə, mütləq çəkilişlərimizi sona qədər izləyin. Həm Rus avtomobilləri, həmçinin inomarka arzulayanlar. Baxın, seçiminizi edin. Bazarda bugün satışa çıxan avtomobilimiz var, Chevrolet Lacetti'dir. Salonda ilk əvvəl elə qarşımıza çıxan belə bir monitor görürük. Sürətlər qutusu avtomatdır. Şitin üzərinə baxırıq, səliqəli. Heç bir çatı, zədəsi yoxdur. Yanacağı benzindir, 1.6 mühərrikdir. 2008 buraxılışdır avtomobilimiz, səliqəli, təmiz. Android monitorda görürük. Maşın hal-hazırda Sumqayıtdadır. Sahibi də deyir, bütün qulluqları olunub. Problemi də çıxarsa pulundan çıxacam inşallah. Bəli. Yekun olaraq avtomobilin qiyməti 10.000 manatdır. Yeni il qabağı. Siz də bu avtomobili əgər bəyəndinizsə, maşın sahibi ilə əlaqə saxlaya bilərsiniz. 050 333 50 88. Şəkidə siz bu avtomobilə baxa bilərsiniz. Həftənin bazar günləri isə Sumqayıt bazarında olur. Bu Chevrolet Lacetti-miz. Maşın sahibi qeyd edir ki, əgər nömrə ilə birgə bu avtomobili istəyən olarsa, 1000 manatda əlavə ödəniş edib və 10.000 manatda ümumi avtomobilin öz qiymətidir. Xeyirli müştəri arzu edirik və keçirik maşın haqqında məlumat verir dostlar sizə. Lənkərandan gəlib. Əgər bugün satılmasa gedir Lənkərana maşın. Bəli, Lənkərana. Sahibi ilə bir yerdə. Bəli. Əsas odur ki, video rekistratoru var. Maşını alandan sonra hədiyyə eləyəcəksiniz də sahibinə. Heç də götürmürəm, nə var hamısı. Aldılar bu dəqiqə heç bir şey. Nə qədər pul saymalıdırlar ki, maşını siz satasınız? 7-3 deyirəm, razılaşma olur. 7300-ə təklif edirsiniz. Neçənci il buraxılışdır? 97. Nə qulluqlar elədiniz? Motor yığılıb, konservat olunub. Nə vaxt yığılıb? Bir ay olar başdı işte, bir ay. Yəni, motorxanada nə varsa, yəni akkumulyatorlar kimi. Sıfırdan yığdırmısınız? Hər şey təbbərdədir. Yəni, orada nə də sökmüşəm, dəyişmişəmsə, bağışda dəlmişəm. Yəni, remendir, hamısını heç bir aylıqdır, dəyişmişəm. Yağına kimi, karıqqa yağına kimi, hamısı bahalı yağlar. Bu pula ehtiyac var deyənə dəyişir. Bax, bu indi Vectranı dəyişərsiniz mi? Hər hansı bir vazla, Rus maşını ilə? Rus maşını deyən yerdə baxarıq da, yəni, barterdə olar. Barterdə nəzərinizdə var? Yəni, İnamarka da olsa olar, yəni başqa vazlar da olsa olar. Yəni çörəkli maşındır bir sözlə. 1.8 motordur, konserv var, avtopilotu var. Razılaşma olar da yəni maşın yanında. Həm barter təklifiniz var, yaxşı maşın olarsa, həmçinin də münasib qiymət eləyəcəksiniz. Problemi çıxarsa açarı verirəm. Açarı verirsiniz, maşını da verirsiniz, belə. Bax, yeni il qabağı bu nə cürət deyilirsiniz. Evdəkilər sizi öldürər, etməyin, eləməyin. 5000 versə, qalanları kreditə sala bilər. Hətta kredit belə təklifiniz var. Bir əlaqə nömrəsi qeyd edirik alıcılarımız üçün. 050-377-6373. Şamaxıda vəziyyət necədir? Qar yaxmıyor bələ ki? Yox, hələ ki, yox. Hava soyuq olsa da yenə də çalışırsınız ki, gələn müştəri ilə isti davranıb maşını satasınız. Bəli, bəli. Neçəncə ilin buraxılışıdır?
1992-ci ilin. Qiymət 5500 manatdır. Sadəcə satılmamızın səbəbkarı da model dəyişilməyi, başqa heç bir problem yox. Problemlə əlaqədə satılmamız. Bazdan baza keçməkdir, yoxsa? Yox. İnamarka? Hə, İnamarka modelinə ona görə. Belə başqa yəni heç bir problemi yoxdur. Xeyirli olsun. Tam qoluqlu olmuş maşında. Müştərilər də gəlib baxır. İnşallah ki, bax bu müştərilərdən birinə bu maşını satarıq gedər. Əsas odur ki, maşının xadavında problemi olmasın. Diferində və ya da 13 motorudur, 5 skoç karofkadır. Orijinal Pioneer 750 magnetofondur, xrom kolonkalardır. Təzə təkərlər, təzə akkumulyator, motor zat. Heç bir problemi yoxdur. Cavan malı bir vas satırsınız. Hər bir şey, heç nəyə götürülmüb üstündən pərdələr. Tam səliqəli vəqdədə saxlanılıb maşın. Bax, yeni il qabağı çıxartmışsınız da bazara. Bazarda vəziyyət necədir? Bax, neçə nəfər gəldi maraqlandı bu şübhə? Çox olub, gələn gəlir. Amma real alıcı azdır. Belə fikirləşirəm ki, mən qiymət artımlarına qədərdir. Bizim Avtobazar Azərbaycan kanalının izləyicilərinə bax, yekin olaraq bir qiymət deyək, maşını sataq. 5300. Maraqlana bilərsiniz. Əlaqə nömrəsi qeyd edirik. 051-544-0100. Yağını dəyişməyə ehtiyac olacaq motorun? Yox, heç lazım. Bahalı yağdan, yəni özünə aid olmayan yağlardır. Bahalı yağdan istifadə eləmişsən. Bax, özünüz necə evdə bahalı yağdan istifadə eləyirsiniz? Jukliyə bu qədər qulluq eləmişsiniz. Özümdən çox buna qulluq eləyirəm, mən yox. Allah səbir versin. 50 manatdır, mən buna yağ çəkirəm. 50 manatı yəni yiyən yoxdur. Artıq havalar soyuyub, il sonu yaxınlaşır və bugün bazarda bir dörd göz var. Şamil bəy də baxır, əyləşdi, soruşaq. Xoş gördük, sizin də mi maşın? Bəli. Hə, elə bildim baxırsınız, müştərisiniz. İli nədir bu maşın? 2000. Deyirlər ki, ağ dörd gözlər deyirlər, bahalı olurdu söhbətim, yəni tapılmırdı ağ dörd göz. Yaxşı maşın rəng fərqlənməz elə, yəni şey. Hə, çünki ağ... Ağ olsun, qara olsun. Daha çox tələbat var, deyir, qaranı təmiz saxlamaq çətindir. Ağ daha bahalı olur. Düzdür mü ağsaqqal? Qara maşın bazar göstərir, amma ağdakı kasıb yana. Kasıb yana. Ağ qadanan, kasıb yana. Zaftdan maşın göz gözə. Bu böyük nöqtə gedədi bunlar. Aha. Deyir bura yazılıb bura. Hə, yazılıb bura. Avangard. Avangard. Nə gəşəng. Avangard. Avangard Şamil bəy. Yəni avangard. Pasatkası aşağı. Hə, baxırıq maşına. Kapotu bir oradan düzəltdi. Onu çək qadan. Kürçökünü çək. Kürçökünü çək. Motorxanasına baxaq. Bir ağsaqqalın maşının vəziyyəti, sastiyanızı, durumu nə yerdədir? Hə, motor işləyirmiş. Sakit işləyir. Mən dedim, orada deyil motor. Hə, baxırıq. Var mı udarı vurur ağsaqqal? Udarı vurur yoxdur. Yəni, maşında bir nəfədən yox. Yəni, nəsə olarsa, nə xərci var? Nə olar, nə xərci olar? İndikidə xərç yox. Lüku, kondisioner işləyirmi? Bəli. İşləyir. Hı. Bax, satırsınız yoxsa barter edirsiniz? Yox, satmaq. Satmaq fikriniz. Ancaq satmaq da. Bəli, bəli. 16 deyirik. 16 deyirsiniz. Yəni onlar da aşağı yuxarı deyirsiniz. Alıcılarımız kimi nömrə deyərdiniz, əlaqə nömrəsi, telefon nömrəsi deyil. 050. 050. 337. 4615. 4615. Maşın harada yerləşir? Maşın... Yəni tərtərdə olur. Aha, deyirə siz tərtərdə. Yəni, tərtərdə bilməz. Başda gəlir, istəsənə başda gəlir, baxarlar, gətirərik. Aha. Yəni, onu tərtərdə olur. Yəni, orada baxar. Yəni, o tərəfin cavabında baxa bilər. Aha. O tərəfin cavabında baxar. Yəni, problem yoxdur. Deyir, tərtərlilədir, iqid olur, mərd olur. Allah, düzdür mü? Allah, xalqımızı sağır. Deyir, tərtərli pis maşın satmaz, düzdür mü? Yox, indi pis maşın dur, yaxşı maşın dur. Köhnə maşınlar. Yox, yalan deməzlər deyir tərtərli. Yox, yalanla danışma başı. Maşın köhnə maşınlarda bu. Bəli. Deyir o nə gör, nə qarda gör. Bəli, bəli. Yəni işlər maşına da qarşıdır. Yəni belə baxanda bir üç gündə bu belə qalsa yaxşıdır. Belə bir vəziyyətdədir də salonda. Yox, yerdir, bir şey eləmir. Səs-küy yoxdur. Aha. İndi ağsaqqal deyir ki, maşın deyib satılsa, deyib tərtərdə, tərtər yolunda orada stalavoylar var deyib, orada qəşəng yeyib içməyə qonaqlıq verəcək. Görək zahaskası, ay maşallah, zahaska təptəzə. Təkər zəndə yaxşıdır, yəni sürət təkər maşını şeylə, basınmıdır? Bu da şeyləri. Sağ ol ağsaqqal, Allah bazar versin, sağ ol. Opel alveri gedir burada. Sağ ol ağsaqqal, sağ ol, qadan alaram. Thank you.
7 buraxılış 3000 manat. Bunda kimi problem var? Qarpız görüb bu vaxtı ki. Qarpıza çatmıyor. Çox pis oldu. Sabirabaddan gələn bu Vaz 2107-mizin sahibi deyir ki, qarpız görməyib, amma ümid edir ki, yaxın zamanda biz bu Vaza bir müştəri tapacağıq. Qarpız görməsə də inşallah bir pullu müştəri gələcək. Bunu neçə satacaqsınız? Son 2700. 2900-də. Əlaqə nömrəsi qeyd eləyin. 747-34-18. Bax, bazarda vəziyyət necədir? Bugün gəldiniz, maşınınızı hələ ki sata bilməmisiniz. Bəli, alıcı yox. Alıcı ilə ucuz verəlim. Balaca şoför desək. Bazarın sonları olmasına baxmayaraq, hələ ki avtomobil satmaq istəyənlər bazarda öz maşınlarını saxlayıb müştəri gözləyirlər. Burada da bir izləyicimizlə rastlaşdım. Deyir ki, hələ ki maşınlarını mən də saxlamışam, müştəri gözləyirəm. Bir jüqlidir ağ rəngdə, digərində görürsünüz, burada eləmirlər. Müştərilər qiymət sayırlar, amma çox aşağı saydıqlarına görə maşın sahibi satmaq istəmir. Salamun aleyküm. Aleyküm. Sizlər bizdə qan eləmir. Bir deyək görək, neçənci ilin buraxılışıdır? 1998. Satırsınız neçə? Sonu 3700. Görürük ki, yağla, doşabla, qəşəb bəslənib, qulluqlar görüb. Təmiz meşə balı da, yəni o atrabat. Digər avtomobilimizi də deyək, neçənci ilin buraxılışıdır? 2002-dir. Qiymətli ya, deyək. Üzündə başında işlər var, kosmetikasında, bəli. Hə, qulluğa ehtiyacı var. İndi ili köhnə maşını təbii ki sürülüb. Bunun bəli. Da indi uzun dərə bir vağzalı soldatın ehtiyacı yoxdur. Bütçəsi az olanlar, bax belə maşınları gəlir maşın bazarında Sundayt'dan alırsınız, bilirik. Yəni, yekun bir qiymət deyək və əlaqə nömrəsi. Sonu 4800 manat. Bəli, hər iki maşın üçün əlaqə nömrəsi deyərdiniz. 051 561-21-41 561-21-41 Xoy maşına, Naz xanım qapını açın. Zəhmət olun. Bax, bugün peşman olmayacaqsınız ki, bax, gəldiniz bazara maşınları sata bilməyiniz. Yola satmışıq. Satmışıq. İkisi satmışıq. Onda maşın çox olub əldə. Bu ikisi də qalıb. Siz də müştərisiniz deyəsən, baxır, siz düşünürsünüz. Deməli, maşını start qiymət 16000 manat dedilər həmin 4 gözə. Sizin fikrinizcə həmin maşının qiyməti nə qədər olmalıdır? Bizim saytımızda Otomotoda kalkulyator var. O nə göstərər təqribi? Təqribi nə göstərər? Daxil oluruq www.otomoto.az saytına. Mercedes Y neçə? E-Class E240. 240. 2000-ci il. Heç bir saatdə belə bir şey yoxdur, sağ olsun. Neçə mindir, ben məğul soruyorum. 15.350 manat, orta bazar. Hə, 16.000 deyir, yəqin bu niyyət edir ki, 15.000-ə falan satmağa. Amma mən, bilərsiniz mi, vəxti tam səmi 15.300 manat? Səmi yox. Hə, səmi yox. Mən istəməyi xoşlanmıram, arayan öz, necə deyələn, maşını var, indi öz fiyası var. Amma hər şeyində qiyməti var. Amma saytımızda göstərir ki, 15.000... Yəni, burada 4 fara var idi. Bakı bazarında bir 4 fara da var idi. İli, tamoyumu 98 idi, səhv eləmirəm. Hə, 2 il bundan, amma 11.800-də verir. Hə, həmin motorda 11.800 manat edir. Hə, 11.800.